Rüqiyə və Nahidə Qaraşlı. Qaraşlılar bura dəvət edirəm. Bizim dəyərli müsahibəçimiz Daşqın Qaraşlı'nın övladlarıdır. Siz də yəqin ki, bizim bu tədbirə şeir hazırlamışsınız, eləmi? 70 illik ayrılır, axır ki, çatdı sana. Salam, rəsul oğladı Məhəmməd Əmin işi. Yordun uzaq yolları səsinlə, sorağınla, qırdın axır belini, həsrətin, qəmin kişi. Məzarına baxanın kipriyində nəm gördüm, ağ mərmərin üzündə qara donlu qəm gördüm. Sənin kimi yarımaz bir qisməti şəm gördüm, azıdım taleyinə min bəxti şəmin kişi. Sağ olsun məzarını ağ mərmərə tutanlar, dilindəki sözləri seçib zərə tutanlar. Qoy tarixdən utansın, səni şərə tutanlar. Yaman getdi əlindən, fürsətin, çəmin kişi. Tanrı səni yaratdı, bir də çətin yarada. Sən qurtuluş istədin, qanlar axdı arada. Beşiyin başıdadır, məzarın Ankarada. Sənin vətəndən özgə, kimin var, kimin kişi? Nərəyə çəkib başımız, dərdimizdən halıydın. Yaralı bir nəğmənin unudulmaz xalıydın. Sən də bizim torpağın Mustafa Kemalıydın. Hey, sümbül tutmamış, bitirdi zəmin kişi. Səndən sonra gələnlər qara yer tək əstirər. Bizi bizdən almağa coşdular, tələstilər. Məğrur saylar yapan düzənləri kəstirər. Daşıb düz qoyulmadı özünün himin kişi. Ana öz övladını qoymaz gözündən yana. Vətənin ölməz oğlu gedək Azərbaycana. Millət istiqlal deyə yenidən gəlir cana. Özün çal havasını köklənən simin kişi. Əzilməz xalqın kökü dərindədir, dərində. Zaman çəkib oturdar hər kəsi öz yerində. İllər gəlib keçsə də sən xalqın nəzərində. Yenə həmin oğulsan, yenə də həmin kişi. Bu böyük həqiqətə